Bugün sizinle saatı keçəcəyik. Necə deyəcəyik ingilis dilində? Saat neçədir? What time is it? Və yaxud da deyəcəyik what is the time? Hər ikisi də eyni mənanı verir. Sadəcə olaraq ən çox bu forma işlənir. Və cavabında it is ilə verəcək saatı. İndi gəlin baxaq. Tamam, dəqiqə, saniyə bunlar ingilis dilində necə deyilir? Second, saniyə. Minute, dəqiqə. O'clock, tamam. Two, qalır. Past, işləyir. Half past, yarısı. A quarter, 15 dəqiqə deməkdir. Sonra saat deyəndə hour, qol saatı deyəndə watch, divar saatı deyəndə isə clock işlədəcəyik.